Mənə yağın hasıl olur ki, bizdə olan adət xasiyyətlərin hamısının əksi onlarda var. Məsələn, bizlər əlimizə həna qoyarıq, onlar qoymazlar. Biz məclisdə papaqlı oturarıq, onlar oturmazlar. Biz xorəyi əlimizlə yərik, onlar qaşıqla gəlir. Bizlərdə aşkara peşkeş almaq var, onlar da gizlin almaq. Biz hər zada inanırıq, onlar heç zada inanmırlar. Bizlərdə çox arvad almaq adətdir. Onlar da çox kişi almaq. Çox kişi almaq? Hmm. Ah.